Tennis TV ekranlarında yepyeni bir sağlamlık verilişi başlayır, əziz tamaşaçılar. Bundan sonra sağlamlığınızla bağlı sizi maraqlandıran hər suala Medikatrans verilişində cavab tapacaqsınız. Türkiyənin ən tanınmış həkimləri ilə bundan sonra INS TV ekranlarındayıq. Sağlamlık ve estetik əməliyyatlarla bağlı son məlumatları Medikatrans sayesinde öyrənə biləcəksiniz. Medikatrans sağlık verilişi bundan sonra her bazar günü Türkiye'nin en tanınmış hekimleriyle ekranlarınıza gelecek. Bu hafta Medikatrans'da göreceksiniz. Estetik cerrah Elif Aydın döş kafes ameliyatlarından danışacak. Hekim Canan Akbaş akciğer xərçənginin korunma yollarından söz açacak. Hekim Çağdaş Kışılıoğlu estetik diş müalicəsindən danışacak. Beləliklə, Medikatrans başlayır. Estetik cerrahiye sahəsində xidmət göstərən özəl New East Plastik və Cerrahiya Mərkəzində mükəmməl işçi heyəti və Türkiyənin məşhur həkimləri işləyir. Xəstəxana hər zaman xidmət səviyyəsini və xəstələrin məmnuniyyətini ön planda tutaraq fərqli olmağa qarşısına məqsəd qoyub. Tibb mərkəzində bütün estetik əməliyyatlar ilə birlikdə vücudun dəyişdirilməsi, saç əkilməsi, anti-aging və lazerlə müalicələr aparılmaqdadır. Türkiye hem de xarici ülkelerden gelen hastalara en son texnoloji cihazlar ve müasir tibbi yöntemler ile plastik cerrahiye sayesinde bütün hizmetler təklif olunmaqdadır. Sözünü etdiyimiz tibb ocağına son iller üst tutanlar arasında artık tekçe Türkiye'deki məşhurlar değil, Hollywood ulduzları da var. Tibb mərkəzinin işçi heyəti verilən bütün xidmətlərlə yanaşı xarici ölkələrdən gələn xəstələrin özəl lüks maşınlarla havalimanından qarşılanması, otellərdə yerləşdirilmə və digər bütün işləmlərində də yaxından kömək göstərməkdədir. Əziz tamaşaçılar, hər xanım sağlam və gözəl vücuda sahib olmaq istəyir. Bugün yanımızda estetik cərrah Elifəren Aydın var. O, bizə estetik döş əməliyyatlarından danışacaq. Salam, xoş gəlmişsiniz. Salam, xoş gördük. Necəsiniz Elif xanım? Çox təşəkkür edirəm. Siz necəsiniz? Təşəkkür edirəm. Bizi ilk dəfə izləyən tamaşaçılarımız üçün öncə sizi qısaca tanıyaq. Mən Elif Ərən Aydın, estetik və plastik cərraham. İxtisasımı İstanbulun böyük xəstəxanalarından birində başa vurdum. Bir müddət orada mikrocərrahiyə, əl yaralanma və digər plastik cərrahiyə əməliyyatları ilə əlaqəli işləri gördükdən sonra təxminən son 5 ildir sadəcə estetik əməliyyatları ilə məşğul oluram. Hal-hazırda bu mərkəzdə işimə davam etdirməkdəyim. Elif xanım, öncə izləyicilərimizə söylədiyimiz kimi, bugün estetik döş əməliyyatlarından danışacağıq. Neçə növ döş əməliyyatı var? Döş estetiki ilə bağlı ən çox etdiyimiz əməliyyatlar əsasən döş böyütmədir. Silikon protezdən istifadə edərək döş böyütmə, döş kiçikləşdirmə və döş simmetriyasının düzəldilməsidir və döş dikləşdirmə əməliyyatlarıdır. Bəzən birdən çox əməliyyatı bir yerdə edirik ki, məsələn, bəzi xəstələrimizdə döş dikləşdirərkən silikon protez də yerləşdirə bilirik. Yəni, eyni zamanda bir neçə əməliyyat da birlikdə apardığımız da olur. İstəyirsinizsə, öncə döş böyütmə əməliyyatlarından danışaq. Döş böyütmə əməliyyatı döşləri olmayan bir xəstədə aparıla bilərmi? Döş böyütmə əməliyyatı xəstənin keyitmə almasında heç bir problemi olmayan, gələcəkdə ürək damar, ağciyər problemləri kimi bu keyitmədə istifadə olunan maddələrdən təsirlənəcək bir problem olmadığı halda
18 yaşını başa vurmuş olan qızlarda silikon protezlərdə döş böyütülməsi mümkündür. Ancaq artıq bəlli yaşda olan və uşaq doğurmuşsa, döş sallanması varsa da, o tip olan döşlərdə sadəcə silikon protez yetərli olmaya bilər. O vəziyyətdə dikləşdirmə və silikon protez həm böyütmə, həm də silikon protez əməliyyatını bir yerdə aparmaq daha məqsədə uyğundur. Yaxşı, bu əməliyyatlar üçün 18 yaş məhdudiyyəti varmı? Bəli, xəstənin 18 yaşda olmasına xüsusilə diqqət edirik. Çünki bir qadının döş hüceyrəsinin inkişafının tamamladığı yaş 18 yaşdır. Və bundan başqa keyitmə üçün istifadə olunan maddələrin qəbulu ilə də risk olmaması vacibdir. Elif xanım, bizə döş əməliyyatında istifadə olunan protezlərdən danışa bilərsinizmi? Protezlərdən ən çox istifadə etdiyimiz protez tipi iki tipdir, yuvarlaq və anatomik. Dediyimiz xalq arasında ən çox bilinən damla formasında. Bir də bəzi hallarda döş qəfəsinə görə hazırlanmış xəstəyə özəl olan protezlərdə vardır. Onların da nadir hallarda istifadə edirik. Döş protezində xəstəni dəyərləndirmək ilk olaraq onunla görüşməklə başlayır. Və daha sonra xəstənin orqanizmin normal vəziyyətini dəyərləndirmək, boy və kilosunu, çiyin genişliyini, döş genişliyini dəqiqləşdiririk. Sonra isə əzələlərinin vəziyyəti, əzələ forması və döşlərinin vəziyyətini qiymətləndiririk. Bunda da diqqətli olacağımız əsas məsələ döşlərdə sallanmaların olub-olmaması ya da bir döşünün digər döşündən daha böyük olub-olmaması ya da dolğunluğunun dərəcəsi, döş dolğunluğunun ölçüsü kimi dəyişən göstəricilər var. Bundan başqa xəstənin nə istədiyini də bilmək çox-çox önəmlidir. Çünki bəzi xanımlar daha təbii görünmək istədiyi halda bəzi xanımlar daha qabarıq, ön planda olan döşlər istəyirlər. Bütün bu göstəriciləri göz önümüzə gətirərək hansı tip protez istifadə edəcəyimizə qərar veririk. Protezlərin bəlli bir ömrü varmı? Ya da aparılan bu əməliyyatlardan sonra ömür boyu o protezlərdən istifadə edə bilərmi xəstələr? Bütün xəstələrimə bunu deyirəm ki, normal olaraq istehsal edən firma tərəfindən protezlərin bəlli bir ömrü yoxdur. Yəni, ömür boyu istifadə olunacaq keyfiyyətdə istehsal olunmuşdular. İnsan vücudu eyni vəziyyətdə qalmır. Yəni, bizim indiki orqanizmizlə 10 il sonraki orqanizmiz eyni ola bilməz. Yəni, xəstələrdə də bu vəziyyət eyni şəkildə olur. Xəstələrimə də bunu deyirəm ki, silikon protezləri ömür boyu istifadə edə bilərsiniz. Partlanma ya baka bir problemi olmaz, ancaq sizin orqanizminizin özünüzə xas dəyişikliyindən döşlərə növbəti illərdə müdavilə lazım ola bilər. Elif xanım, taxılan o protezlər bir neçə il sonra çıxarıla bilərmi? Təbii ki, xəstə istədiyi hallarda. Təbii ki, xəstənin istəmədiyi bir vəziyyət varsa, xəstə o protezlərlə yaşamaq istəmirsə, onlar çıxarıla bilər. İlk əməliyyatdan daha az çəkən və daha rahat olan bir əməliyyatla çıxarılır. Və sonra o genişlənmiş halda olan döşlərinin əvvəlki vəziyyətinə qayıtması üçün müəyyən müddət keçməsi lazımdır. Elif xanım, bizə biraz da döş kiçiltmə əməliyyatından danışa bilərsinizmi? Döş balacalaşdırma əməliyyatı əslində estetik bir əməliyyat kimi görünsə də, funksional bir əməliyyatdır. Yəni, bu deməkdir ki, böyük döşlər xanımlarda hərəkətləri maneçilik törədən bir vəziyyətdir. Davamlı olaraq nazik bir ipdən asılmış ağır bir şey daşımaq kimidir əslində. Bundan başqa bu ağırlıq onurğa üzərinə çox ağır yük qoyan, çox narahatçılığa səbəb olur. Çiyinlərdə çökmələr, önə doğru əyilmələr, hətta bəziləri çox maraqlıdır ki, bəziləri mənim boynumdan belə bir yumru yoxdur, ancaq orada bir şey çıxdı deyərək bizə müraciət edirlər. Bu isə döş kütləsinin ağırlığı nəticəsində, onurğadakı əyilmə nəticəsində ortaya çıxır. Bir çox insanda elə kiçiklikdən boynunda problemlər olur və ona görə də döş kiçiltmə əməliyyatı eyni zamanda funksional bir əməliyyatdır. Sadəcə estetik üçün deyil, sağlamlıq üçün də lazımlı olan bir əməliyyatdır. Elə əməliyyatdan ilk çıxdıqları an xəstələr o rahatlığı, o yükdən azad olmanın rahatlığını hiss etdiklərini deyirlər. Heç də qorxulu bir əməliyyat deyil. Yəni, biz xəstəni yükdən azad edərkən estetik olması, simmetrik olması, döş başı görüntüsünün qorunması kimi özəlliklərə də diqqətlə yanaşırıq.
yəni bütün təbiiliyi qoruyaraq kiçildirik. Əziz tamaşaçılar, döş böyütmə və kiçiltmə əməliyyatları ilə bağlı məlumat almaq istəyirsinizsə, aşağıda yazılan nömrələrdən həkimimizlə əlaqə saxlaya bilərsiniz və sizi maraqlandıran hər mövzuda məlumat ala bilərsiniz. Elif xanım, son olaraq bizə döş düzəltmə əməliyyatlarından danışın zəhmət olmasa, hansı xəstələrdə əməliyyata ehtiyac duyulur? Döş dikləşdirmə əməliyyatı xüsusilə də uşaq dünyaya gətirmiş, bir neçə dəfə doğuşa girmiş, uzun illər uşaq əmizdirmələrdə ehtiyac duyulur. Bəzən doğuş sonrası döşlərin bir qədər çox böyüməsi və bu da dərinin çatlaşmasına səbəb olur. Bu isə döşün sallanma dərəcəsini artırır və bu tip xəstələrə döş dikləşdirmə əməliyyatı tətbiq edirik. Burada döş həm sallanmış, həm də balaca ola bilər. Və o tip vücudlarda da dikləşdirmə ilə birlikdə protez əməliyyatını bir yerdə apararıq. Yaxşı, aparılan bu əməliyyatların, döş böyütmə və kiçiltmə əməliyyatlarının xəstəyə bir ziyanı varmı? Bu əməliyyatlar başqa problemlər yarada bilərmi? Döş böyütmə və kiçiltmə əməliyyatları həyatı təhlükə yaradacaq əməliyyatlar deyil. Və bir çox xəstə həftə sonu əməliyyat olub birinci gün hətta işə gedə bilir. Çox ağrıların olduğu bir əməliyyat da deyil. Hətta döş kiçiltmə əməliyyatında yükdən azad olduğu üçün xəstə çox rahat özünü hiss edir. Və bu da xəstəyə daha yaxşı bir əhval-ruhiyyə verir. Diqqət etməli olduğumuz bəzi şeylər var ki, xüsusilə əməliyyatdan sonra yaranın sağalmasını tez-tez kontrol edirik. Qanamanı kontrol altına alırıq, qanın içərdə toplanmasının qarşısını alan xüsusi tibbi alətlərdən istifadə edirik. Sonra isə yaraya necə qulluq edilməsini xəstəyə göstəririk və bu prosesi izləyirik. Ən son isə izlərin aparılması ilə məşğul oluruq. Döş kiçiltmə əməliyyatı iz buraxan bir əməliyyatdır. Ancaq bu izlərin təxminən bir il qədər müddətdə görünən və görünməyən şəkli alırlar. Bəzən cərrahla bağlı olmayan, xəstəyə bağlı olan səbəblərdən, məsələn, xəstə siqaret çəkirsə, ya olduğundan daha gec sağalırsa, ya da qabarıq sağalırsa, onları da bir il sonra dəyərləndirib lazım olarsa, yara izlərinin aparılması üçün çox kiçik müdaxilə edirik. Elif xan, bu əməliyyatdan sonra xəstələr nələrə diqqət eləməlidir? Döş kiçiltmə əməliyyatında 1-2 ay müddətində ağır yük qaldırmamağı istəyirəm xəstələrimdən. Xüsusilə silikon protezi əzələ altına yerləşdirmişiksə, bu daha çox önəmlidir. Döş əzələlərinin çox yüklənməməsi lazımdır. Bundan başqa diqqət ediləcək şeylər yara izlərinin izlənməsidir ki, onu da xəstə ilə birlikdə izləyirik. Xüsusilə xarici ölkələrdən gələn xəstələr üçün bəlli zamanlarda görüşürük və lazım olanda mən onlardan şəkillərini istəyirəm. Bu zamanlarda yara izlərinin aparılmasına yönəlmiş bəzi məsləhətlərim də olur. Burada əməliyyat olub getdikdən sonra da xəstəni izləmə prosesi davam edir. Elif xanım, sizə son bir sual vermək istəyirəm. Əməliyyatdan sonra xəstələrin xüsusilə diqqət eləmələri vacib olan bir şey varmı? Əməliyyatdan sonra şişmənin qarşısını alacaq bir paltar geyindirərək əməliyyat otağından çıxarırıq xəstəni. Sonra isə əməliyyat olunmuş nahiyəni sarıyan xüsusi bir geyim olur ki, 2 həftə xəstə həmən paltarda qalır. Sonra isə 2 ay müddətində bunu dəyişdirib, İdmançıların istifadə etdiyi elastik paltar geyindiririk. 2 aydan sonra isə döşlərinə istədiyi paltarı istədiyi ölçüdə geyinə bilər. Buna diqqət eləmələr lazımdır. Bizə verdiyiniz məlumatlar üçün və verişimizə qatıldığınız üçün sizə çox təşəkkür edirik.
Estetika tarix boyu insanlar üçün önəmli bir mövzudur. Zərif bir vücud, gözəl bir gülümsəmə insanların sosial yaşayışına təsir etdiyi kimi, iş həyatlarında da uğur qazanmaları üçün artıq vacib amillərdən biridir. Bugün inkişaf etmiş texnologiyalar, sağlıq sektorunda da təbiliyə çox yaxın, elə təbii və gözəl əsərlərin ortaya çıxmasına şərait yaradıb. Estetik diş həkimliyinin tətbiqində Türkiyədə tanınmış həkimlərdən olan Çağdaş Kışıloğlu bu həftəki qonağımızdır. Medikatrans tamaşaçılarına estetik diş müalicəsi mövzusunda məlumat verən həkim Çağdaş Kışıloğlu həmçinin estetik diş həkimliyinin tətbiqi haqqında Türkiyənin fərqli şəhərlərində diş həkimlərinə seminarlar da verir. Həkim Çağdaş Kışıloğlunun tətbiq etdiyi müalicə yöntəmlərinin bir bölümünü ekranlarınıza gətirdik. Əziz tamaşaçılar, bu verilişimizdə Türkiyənin ən tanınmış diş həkimlərindən olan Çağdaş Kışıloğlunun yanındayıq və estetik diş müalicəsindən danışacağıq. Salam həkim, xoş gəlmişsiniz verilişimizə. Çox sağ olun. İlk verilişimizə qatıldığınız üçün çox təşəkkür edirik. Öncə bizi izləyən tamaşaçılarımıza özünüz haqqında qısa məlumat verin. Mənim ixtisaslaşdığım sahə Estetik diş müalicəsi və implantdır. Məqsədimiz xəstələrin istədiyi gülüşü onlara verməkdir. Bəzən insanların elə anadan gəlmə pis dişləri ola bilir ki, bir-birinin üzərində, qısa, bəzən də yaşlanma ilə birlikdə insanın dişləri sıradan çıxır və görünməz hala düşür. Məqsədimiz insanları gözəlləşdirmək, özünə güvənmək hissini vermək və gəncləşdirməkdir. Estetik diş müalicəsinin məqsədi bax budur. Digər diş müalicələri ilə yanaşı, estetik diş müalicəsində çox fərqli yöntəmlər var. Biz izləyən tamaşaçılara estetik diş müalicəsinin necə olduğu haqqında danışa bilərsinizmi? Estetik diş müalicəsinin əsas məqsədi insanlara yeni bir imic, yeni bir gülüş verməkdir. Aparılan araşdırmalarda məlum olur ki, insanlar ilk öncə qarşısındakı insanın gülüşünə baxır, daha sonra digər yerlərini dəyərləndirirlər. Önəmli bir deyim var, özünü təqdimat üçün sənə ikinci bir şans verilməyəcək. Ona görə də insan üçün gülüşün gözəl olması çox önəmlidir. Günümüzdə estetik əməliyyatlarla bəzən bir saatda, bəzən də bir neçə gündə insanın o arzuladığı gülüşə qovuşması mümkündür. Heç bir ağrısı olmayan, incitməyən müalicələrlə. Bizə verilən dişləri yaxşı qorumalıyıq və gözəl gülməyimiz lazımdır. Yaxşı istifadə etmək lazımdır. Bunun üçün isə sizə çox ehtiyacımız var. Yaxşı, bizə gülüş dizaynı ilə bağlı məlumat verə bilərsinizmi? Bugün sizlərə diş müalicəsinin lamina ilə aparılan formasından danışacağım. Bu yöntəmdən son illərdə çox danışılır. Hollywood gülüşünün ən önəmli xüsusiyyətlərindən biridir. Tez-tez Hollywood gülüşü, Hollywood gülüşü deyə danışırlar. Gəlin elə örnəklər verərək danışaq. İzləyicilərimizə göstərdiyimiz bu örnəklərdə xəstələrin nə qədər dəyişdiklərini görəcəyik. Görürsünüz, burada fərqli gülüş tipləri var. Bunların hamısı lamina ilə düzəldilmiş gülüş tipləridir. Hamısı fərqli-fərqli dizaynlar və gözəl dişlər insanı gözəl göstərir. İndi baxın, ümumilikdə baxdığımızda görürük ki, zaman-zaman insanın dişləri yaşlandıqca aşınmaya məruz qalır, saralır, tüntləşir. Bu da insanın üzü nə qədər gözəl olsa da, dişləri özünü belə edir. Ona görə də yaşlılığın təsirini dişlərdə hiss etdirməmək üçün xanımların dişlərinə porsal lamina tətbiq etməklə gözəl dişlərə qovuşdururuq. Xarici ölkədən gəlmiş bir xəstəmizdir. Təxminən bir həftəyə qədər qısa zaman kəsiyində dişlərin ön səthində kiçik bir təmizlənmə, təxminən dırnaq qədər təmizlənmə tətbiq olundu. 1 mm. Ondan sonra ağızda gülüş forması müəyyən olunur. Biz xəstəyə yaraşan gülüşü dodağa uyğun bir formada ön dişlər dodağı dəstəkləyəcək bir şəkildə dişləri düzəldirik, rəng seçilir və müalicəni tamamlayırıq. 3 xəstə ilə 3 dəfə görüşərək bir həftə aparılan bir müalicə üsuludur. Xarici ölkələrdən belə bir müalicə üçün buraya üz tutmaq istəyənlər olarsa, 2-5 gün arası İstanbulda qalmaları yetərlidir deyə bilərik. Hətta bəzi vəziyyətlərdə kompüter köməkliyi ilə aparılanlar da vardır. Kompüterin köməyi ilə xəstənin diş ölçüsü alınır. Ölçü alındıqdan sonra hazırlanma prosesində kompüterin köməyindən istifadə olunur və elə həmin dəqiqədə diş hazır şəkilə salınıb xəstəyə taxıla bilir. Xəstə səhər gəlib axşama qədər dişindəki işləri bitirə bilir. Bəzi hallarda bu xəstədən xəstəyə görə də dəyişə bilir. Ona görə də öncədən görüşüb danışmaq lazımdır. Səhər gəlib axşam gözəl bir gülümsəmə ilə çıxa bilər burdan xəstələrimiz. Məsələn, burada bir nümunə gördük. Gördüyünüz kimi xəstə nə qədər cavanlaşmış və qarşısındakinə müsbət enerji verir. Digər birinə baxaq. Bundan da çox rast gəlinən bir vəziyyət var.
dişlərdə aralıqların olması. Aralı dişləri olan insanlar çox şanslı olduqlarını fikirləşirlər. Əslində, bu aralar bağlanınca daha gözəl olur, deyə bilərik. Gördüyünüz kimi, xəstəmiz nə qədər dəyişmişdir. Burada xəstənin üzündə uşaq cizgiləri olduğu halda, sağ tərəfə keçəndə daha özünə güvənən, daha xoş, dodaqlarına yaraşan, daha gözəl bir görüntü olmuşdur. Yenə burada da porsal lamina tətbiqi ilə, yəni dişlərin ön tərəflərinə yapışan incə porsalan yarpaqcıqlarla bu proses həyata keçirilmişdir ki, 3-4 gündə aparılan bir müalicə yöntəmidir. Əgər diş araları daha az olsaydı, bu boşluqları bağlamaq üçünsə boning deyə bir müalicə üsulundan yararlanardıq. 1 saatda xəstənin bütün diş araları bağlanılır. Çağdaş bəy, bu prosenel laminanın ömrü nə qədərdir? Aparılan bu müalicədən sonra düzəldilən dişləri xəstə öz dişləri kimi istifadə edir. İlk bir neçə gün biraz alışmağa çalışma müddəti ola bilər. Ancaq sonradan qısa zamanda alışır və hər cür yemək, içmək sərbəstdir. Bunun ömrü isə təxminən 10 il qəbul olunur. 10 il sonra bəlkə yenilənməsi lazım ola bilər. Bunların içində metal dəstəklər yoxdur. Bilirsiniz ki, bir çox insanlarda içərisinə metal qoyulmuş dişlər var. İçində metal olan cisimlər hər zaman cansız hesab olunur. Həm də oradakı metal öz rəngini mütləq bəlli edəcəkdir. Ancaq bu dişlərdə, diş ətində hər hansı bir qaralma olmur və çox təbii görünür. Estetik demək, təbii görüntü deməkdir və hər zaman insanın təbii görünməsidir. Məsələn, bu nümunəyə də baxanda görürük ki, içi metaldan olan bu dişlər bariz şəkildə görünür. Ancaq burada, baxın, xəstənin öz dişləri kimi görünür. Nə qədər böyük fərq var aralarında. Ona görə də burada estetik diş müalicəsində dişə şəkil, rəng vermək çox önəmlidir. Və məqsədimiz xəstənin üzünə yaraşanı tapmaqdır. Baxın, gördünüz, tamamilə fərqlidir. Gülüş dizaynının məqsədi hər halda hər bir adamın öz üz quruluşuna uyğun dişlər düzəltməkdir. Dediyimiz kimi, indi kristal içi olan materiallar var. Bu dişlər işığı təbii diş kimi keçirir. İçində hər hansı bir metal olmadığı üçün xəstənin təbii dişi kimi görünür. Bu fərqli bir xəstəyə baxmaq istəsək, yenə də əgər xəstə daha öncədən də dişlərin üzərinə diş qoydurubsa və bu dişlərdən məmnun deyilsə, bu dişlər çıxarılıb, kristal içi olan metal olmayan dişlər qoyulur və əgər xəstədə keçmişdə qoyulmuş gümüş dolgular varsa, o xəstəyə çox zərərlidir. Çünki içində amalqam vardır və o gümüşləri çıxarıb kompüterin köməkliyi ilə aparılan porselen dolgu qoyulması daha çox faydalıdır. Qısa bir zamanda həll olunur və bunun sayəsində xəstə daha sağlam dişlərə qovuşur. Baxın, burada da görürsünüz. Nə qədər qüsurlu dişlərdir. Baxın, burada da görürsünüz, ya diş ətləri görünür, ya da görünmür. Ümumiyyətlə, bir dişi düzəldərkən fərqli üsullardan istifadə etmək lazımdır. Və nəticəni kompleks müalicənin nəticəsi olaraq dəyərləndirmək lazımdır. Baxın, burada sadəcə diş qoyulsaydı, nəticə o qədər də ürəkaçan olmazdı. Ona görə də xüsusilə pəmbə estetik deyilən bir üsuldan istifadə edilir. Diş əti estetikliyi. Bu üsulda lazerlə diş ətləri yuxarı doğru çəkilir. Lazerlə yuxarı doğru çəkildiyi zaman diş əti görünməz hala gəlir və köhnə qoyulan dişlər dəyişdirilərək yeni dişlər qoyulduğu zaman çox fərqlənən iki insan qarşımıza çıxır. Güldüyü zaman çölə çıxan xəstələrin artıq məyus olmasına ehtiyac yoxdur. Çünki bunun da bir çarəsi doğrudur. Var. Lazer dəstəkli müalicə ilə. Diş ətləri görünməz halda olur və xəstələrin bilməsi lazım olan əsas məsələ budur. Bəzi xəstələr var ki, dişləri çox gözəldir, ancaq güldüyü zaman diş ətləri çox görünür. Belə xəstələrə pəmbə estetik tətbiq olunduğu zaman diş ətləri yuxarı çəkilir və daha başqa bir müalicə üsulu tətbiq etməyə ehtiyac qalmır. 15-20 dəqiqə sonra xəstə daha gözəl bir gülüşə qovuşmuş olur. Çünki pəmbə estetik tətbiq olununca dişlərin boyu uzanır və dişlərin boyu uzandıqda diş ətləri az görünür və beləcə xəstə daha gözəl və xoşbəxt görünür. Daha gözəl bir gülüşə sahib ola bilər. Bəzi xəstələrimizin dişləri ağardılır, pəmbə estetik tətbiq olunur. Estetik diş müalicəsində dişlərin ağardılması çox tətbiq olunur. Diş ağardılması ilə yanaşı lamina, boning, yəni diş aralarının bağlanılması, köhnə metal içliyi olan dişlər varsa, onların dəyişdirilməsi, kompüterin köməyi ilə diş müalicəsi və bütün bunları bir yerdə tətbiq edərək xəstələrə gözəl gülüş bəxş edilməsi mümkündür.
Bunun üçün isə əsas məsələ yaxşı bir həkim seçmək və xəstə ilə həkimin bir-birini tamamlaması lazımdır. Xəstənin nə istədiyini bilməsi və sizə də deməsi doğrudur. Lazımdır. Estetika görüntü ilə başa düşülən bir mövzudur. Həkimin də sizi anlayıb bu görüntü üçün çalışması mütləqdir. Bəzi insanlar ağappaq dişləri çox sevirlər. Elə o xəstələrə ağ dişlər qoymaq lazımdır. Bəziləri uzun istəyir, bəziləri qısa diş istəyir. Buna həkimlə xəstə hər zaman bərabər qərar verməlidirlər. Əziz tamaşaçılar, siz də estetik bir görüşə sahib olmaq istəyirsinizsə, aşağıda verdiyimiz telefon nömrəsindən həkimimizlə əlaqə saxlayıb, maraq doğuran hər sualı ona verə bilərsiniz. Çağdaş bəy, verişimizə qatıldığınız üçün sizə çox təşəkkür edirik. Tamaşaçılara son olaraq nə demək istərdiniz? Önəmli olan budur ki, insanlar illər boyu gülüşlərindən məmnun olmaya bilirlər. Ancaq buna çarə axtarmaq lazımdır. Bəzən bir saatlıq, bəzən də bir neçə günlük müalicə ilə bunun çarəsini tapmaq mümkündür. Bunun üçün isə doğru diş həkimi tapmaq və onunla məsləhətləşmək çox vacibdir. Təşəkkür edirəm. Tamaşaçılar, bu bölümümüzdə Santé Onkoloji Mərkəzindəyik. Yanımızda Profesor Onkolog Həkim Canan Akbaş var. Bugün bizə xərçəng xəstəliyinin qorunma üsullarından məlumat verəcək. Salam, xoş gəldiniz verilişimizə. Xoş gördük. Canan xanım, sizə ilk olaraq vermək istədiyim sual budur. Ağciyər xərçənginin yayılma sıxlığı nə qədərdir? Ağciyər xərçəngi ən çox yayılan xərçənglərdəndir. Kişilərdə birinci sırada, qadınlarda isə döş xərçəngindən sonra ikinci sıradadır yayılmasına görə. Yenə də dünyada xərçəngə yoluxmuş xəstələrin təxminən 14%-ü qədərdir ki, bu göstərici kişilərdə 20%, qadınlarda isə 10%-dür. Ancaq son illərdə qadınlarda bir qədər sürətli artım nəzərə çarpmaqdadır. Bu da siqaret çəkilənlərin artımı ilə bağlıdır. Yaxşı, xəstələr hansı şikayətlərlə müraciət edirlər həkimə? Bu ağciyər xərçəngi olan xəstələrdə daha çox orqanizminə görə dəyişir. Əgər xəstə sinirli biridirsə, ağciyər xərçəngi xəstəlikləri öskürməklə, arıqlama ilə, nəfəs çatışmamazlığı ilə, bəzən sadəcə səs batması. Bəzən isə bir pnomenin, yəni ağciyər iltihabı olaraq xəstəxanaya gəlir, ancaq altından xərçəng çıxa bilir. Yenə ağciyərdə toraksdakı venikalıya toxunaraq venikalda dəyişiklik əmələ gəlir. Xəstələr üzdə, boyunda şişlər, nəfəs çatışmamazlığı ilə müraciət edirlər. Yenə toraks kənarı vəziyyətlərdə isə bəzən ilk müraciətdə olaraq xəstəliyin son pilləsində də ola bilir. O zamanda simptomlar tutulan yerə görə dəyişir. Bir sümük ağrısı, bir sümük qırığı ya da qaraciyərdəki bir metastazın etdiyi sarılıq ya da ağrı, bütün bunlar bəzən ilk göstəricilər ola bilir. Yenə beyin tutulmalarında xəstənin epilepsiya keçirilməsi və burada da ağciyər xərçəngi çıxa bilir. Ağciyər xərçənginin müalicəsində hansı üsullardan istifadə olunur? Ümumiyyətlə, təbii ki, xəstənin şikayətləri dinlənilir. Öncə akademik qiymətləndirmələr edilir, amma xüsusilə invaziv və non-invaziv yönətmələr var. Non-invaziv tomografiyalar ağciyərin tomografiyası, MR, yenə də son illərdə xüsusilə PET-CT görüntüləmə istifadə oluna bilir. İnvaziv olaraq histoloji tanı bizim üçün çox önəmli olduğu üçün mütləq bir biopsi edilir.
Bu bəzən transtorasik iğnə, aspirasyon, biopsisi olur. Bəzən də bronskopsik biopsisi. Bəzən sadəcə tez bir zamanda edilən biopsi bu vəziyyəti aşkara çıxarır. Canan xanım, akciyər xərçəngini müalicəsində istifadə olunan üsullar hansıdır? Multidisipliner yaxınlaşma bütün xərçəng növlərində olduğu kimi akciyər xərçəngində də önəmlidir. Bir çox əlamətləri ilə birlikdə xəstəyi müayinə etmək önəmlidir. Torasik cərrahiyyə döş xəstəliklərinin araşdırmacısı, yenə medikal onkologiya və radiaston onkologiya professoru, radioloq, venikullar tip professoru və patoloq hamısı xəstənin ən yaxşı müalicəsi necə olmalıdır? Bu üsullar cərrahiyyə, kiyevi terapiya və radioterapiyadır. Xəstənin vücuduna görə müalicə üsulları biri digərindən üstün ola bilər. Tez aşkarlanmış şişlərdə daha çox cərrahiyyə kiçik hüceyrə kənarı ağciyər xərçəngindən danışırıq ki, kiçik hüceyrə kənarı ağciyər xərçəngində tez aşkarlanmış şişlərdə cərrahiyyə ən birincisi seçimidir. Başqa tip səbəblərlə müalicə oluna bilmirsə, radioterapiya tətbiq olunur. Yenə də kimyəvi terapiya əlavə oluna bilir. Radioterapiyaya da sıx-sıx rast gəlir. Ümumiyyətlə, radioterapiya nədir? Radioterapiyada məqsəd ionizar radiasyonu ilə bəlli bir yerin bəlli bir plan əsasında müalicəsi aparılır. Bu şiş ətrafında aparılır. Təbii ki, şişdə özünü yeniləmək normal hüceyrəyə görə daha pis vəziyyətdə olduğu üçün radiasyonol ilə DNA hasar altı edərək hüceyrəyə ölümü və ya hüceyrənin çoxalma bacarığının məhv olması əsas mövzuya çevrilir. Buna görə də məqsədimiz təbii ki, xəstəliyi yox etməkdir. Ancaq bu əsas məqsədimizin kənarında radioterapiya istifadə oluna bilir. Xəstə adjuvan dediyimiz əlavə müalicə üsulu olaraq cərrahi müdaxilə sonrası da radioterapiyaya gələ bilər. Ya da xəstə sadəcə ağrısı geçsin deyə məqsədi ilə ya da bir qanaması varsa ağzından, hemotizi varsa bunu dayandırmaq məqsədi ilə də radioterapiya ala bilər. Yeni kiçik hüceyrə ağciyər xərçəngliyində xüsusilə toraksla əhatələnmişsə, kimyəvi terapiya ilk müalicə seçimi olacaqdır. Təbii ki, və sonra da beyində tutulma olmasın deyə tamamilə qoruyucu bir beyin radioterapiyası tətbiq oluna bilər. Yeni kiçik hüceyrə ağciyər xərçəngində xəstəlik yayılmış belə olsa, kimyəvi terapiyadan sonra yaxşı cavab alındısa, yenə də qoruyucu beyin radioterapiyası istifadə olunur. Canan xanım, radioterapiyada işləyənlər kimlərdən ibarət olmalıdır? Yəni, kimlər olmalıdır? Radioterapiya yenə də bir kollektiv işidir, dediyimiz kimi. Bir onkoloji üzrə ixtisaslaşmış həkim müalicənin üsulunu hansı bölgələri müalicəyə alınacağına qərar verir. Ondan sonra radiofizik həkimləri ilə müalicə planının qururuq. Artıq radiofizik həkimlərimiz bu gördüyünüz cihazların müəyyən zamanlarda ölçülərini qərarlaşdırır. Bəlli göstəricilərinə nəzarət edir. Bundan başqa tətbiq etmədə də radioterapiya texniklərimiz var. Müalicəni onlar aparırlar. Konsuldan xəstənin öncə ümumi sistemləri düzəldilir, müalicəyə tam hazır olduqdan sonra konsuldan müalicəni planlayırıq və tətbiq edirlər. Bundan başqa mütləq bir radioston kollektivində bunları edən tibb bacısı olmalıdır. Əziz tamaşaçılar, ağciyər xərçəngi ilə bağlı sizi maraqlandıran bütün suallara Santi Onkologiya Mərkəzinə zəng edərək cavab tapa bilərsiniz. Canan xanım, sizə növbəti bir sual vermək istəyirəm. Xəstə müalicə üçün Santi Onkologiya Mərkəzinə müraciət etdiyi zaman hansı yollardan keçir? Öncədən xəstəni mən görürəm, kliniki dəyərləndirmə edirik, şikayətlərini dinləyirik, radioloji görüntülərini varsa onlara baxırıq.
Yenə patologiyası əlində olanlar gəlirlər ki, biz də ona görə diagnoz qoyuruq və digər həkimlərlə məsləhətləşərək xəstə üçün ən lazımlı müalicə planı seçirik. Bundan sonra xəstəmizə radioterapiya qərar versək, öncə müalicə ediləcək, yerin tomografiyasını çəkirik. Bu tomografiya xəstənin müalicə şəklində yatırıldıqdan sonra əsas yerin çəkilməsi aparılır. Xəstənin görüntüləri onlayn olaraq müalicə planlama sistemimizdə göndərilir. Oradan da digər fizioloji proseslərə nəzarət edən həkimlərlə bərabər xəstə müalicə planı üzərində bölümlü müalicəyə başlayır. Bu bölümlər təbii ki, şiş bölümü, işıqlanan hədəf bölümü və bir də qorunması lazım olan orqanların bölümləridir. Qonşu orqanlar mütləq əhatəyə alınır və bundan sonra fizioloji həkimlərimizlə bərabər müalicə planı seçirik. Seçilən müalicə planları müalicə apartına göndərilir. Qonşu orqanlar mütləq əhatəyə alınır və bundan sonra fizioloji həkimlərimizlə bərabər müalicə planı seçirik. Seçilən müalicə planları müalicə aparatına göndərilir, yenə də onlayn olaraq və xəstə müalicəyə alınır. Alındığı zaman portiv filmlər adlandırdığımız müalicə olunacaq yerlərin doğru olub-olmadığını yoxlayan filmlər çəkilir. Bu elektronik olaraq elektronik portal imaging cihazlarla çəkilir, baxılır və seçilmiş yerdən əmin olduqdan sonra müalicəyə davam edilir. Təbii ki, bu hazırlıq prosesi xəstənin müraciət etməsi ilə müalicəyə başlanması bir neçə gün ala bilər. Yaxşı, radioterapiya müalicəsi alan adamın müalicə müddəti nə qədər çəkir? O plana başda necə qərar verildisə, xəstə kürativ, yəni şualarla terapiya görürsə, ağciyər xərçəngi üçün ən azı 30 seans deyirik ki, bu 6 həftəlik bir müalicədir. Xəstələrimiz həftə içi hər gün gəlirlər, həftə sonları müalicə yoxdur. Radioterapiyada əsasən aşağı miqdarda dozalar veririk ki, tədricən artırırıq ki, aktuan təsirlərimiz azalsın. Əgər paliyason məqsədi ilə, yəni sadəcə ağrının qarşısını almaq ya da qanamanın qarşısını almaq məqsədi ilə ediriksə, daha az zamanda bunu tamamlayırıq. Təxminən 10 günlük müalicə, gün boyu isə təxminən yarım saatini alır bu xəstənin müalicə olub getməsi. Yəni, yarım saatini ayırmalıdır müalicə üçün. Radioterapiya xəstələri, radiasyon şualar daşıyıcısıdırlarmı? Hayır, inonzan radiasyondan istifadə edirik. Bunlar hər hansı bir şəkildə radiasyon yayırlar ətraflarına. Müalicədən çıxdıqdan sonra xəstələr normal gündəlik həyatlarına davam edə bilirlər. Əziz tamaşaçılar, xərçəng müalicəsi ilə bağlı, xüsusilə ağciyər xərçəngi ilə bağlı sizi maraqlandıran hər şeyi aşağıda yazdığımız telefon nömrələrindən Santi Onkologiya Mərkəzinə zəng edərək cavab tapa bilərsiniz. Canan xanım, bu müalicələrin nəticəsi varmı? Bir neçə ildə müalicənin düzgün aparılmasında inkişaf edən texnologiyalar sayəsində irəliləyiş görürük təbii ki. Hal-hazırda bizim klinikada 3 boyutlu konformal müalicələr və imeritdə deyilən mütəmadi olaraq radioterapiya tətbiq olunur. Bunun nəticəsində bu yönətimlə müalicənin fəsadları ötən illərə görə daha azaldı. Amma yenə də radiasyon yan təsirləri xəstədə halsızlıq ola bilir. Qan analizini mütəmadi izləyirik ki, bunlarda azalmalar ola bilir. Ağciyər şişləri, müalicəsində qonşu orqanları nə qədər qorusaq da xəstənin yemək borusuna təsir etdiyi üçün mükozit əmələ gələ bilir. Və qidalanma problemi ya da udqunarkən boğazda bir şeylər var hissinin yaşadığı problemləri yaşaya bilir. Ancaq bundan başqa, ürək və digər sağlam ağciyər hüceyrəsi maksimum qorunduğu üçün əlimizdəki texnologiya ilə ötən illərdə gördüyümüz pnevmoniya göstəriciləri, yəni mikrobik olmayan radiasyona bağlı radiasyon pnevmoniyası göstəricisi olduqca aşağı düşdü. Canan xanım, son olaraq bizi izləyən tamaşaçılarımıza ağciyər xərçəngindən qorunmaq üçün hansı məsləhətlər verərdiniz? Bunu deyə bilərəm ki, ağciyər xərçənginin %85-i, %90-ını siqaretin aktiv və ya pasiv çəkilməsi ilə əlaqədardır. Bu çox vacib bir göstəricidir.
Buna görə də hər kəsə siqaretdən istifadə etməmələrini, siqaret çəkilən mühitdən uzaq durmalarını məsləhət görürük. Xalq təbabəti araşdırmalarında da tütün və tütün məmulatlarının istifadəsinə icazə verilməməsi siqaretlə mübarizədə önəmli faktordur. Pasiv olaraq siqaret çəkilən mühitdə olan adamlarla belə %20-30 olaraq ağciyər xərçəngi riski artır. Siqaretdən uzaq duraq. Bundan başqa son illərdə beynəlxalq araşdırmalarda belə çox seçilmiş yüksək riskli adamlarda low dose tomoqrafiyaları da tətbiq olunur təbii ki. Bu seçilmiş adamlar bəlli yaş aralarında 30 paket çox ildən çox siqaret istifadə edənlər seçilir. Ancaq təbii ki, ölkəmizdə bu göstəricilər hələ ki yoxdur. Bizə verdiyiniz məlumatlar üçün çox təşəkkür edirik. Medika Trans verilişinin sonuna gəldik. Əziz tamaşaçılar, bundan sonra hər həftənin bazar günü Aynəs TV ekranlarında sizlərlə olacağıq. Sağlamlığınızla bağlı sizi maraqlandıran hər suala Medika Trans verilişində cavab tapacaqsınız. Növbəti həftə görüşərik. Sağlamlığınızı qoruyun.